Əs-səlamu aleykum və rəhmətullah. Rafizlər əhl-i sünnətin üzərinə iftira atır ki, güya sünnilər öz ana bacıları ilə evlənirlər və ya bunu caiz görürlər və ya son çıxan məsələ Suriyada cihad nikahı, kimsə orada güya öz bacısı ilə evlənir və s. və ilaxır. Tələb edirsən ki, bunun cavabı nədir? Bunun cavabı elə sənin öz sözün. Özün deyirsən ki, rafislər əhl-i sünnətə belə bir iftira atırlar. Elə cavab bu özü. Yəni, bu iftiradır. Həm də ki, bu elmi bir məsələ deyil axı. Ki, bunun hansısa yoluna cavabı verilsin. Yəni, olmayan bir şeyin ispatı biz tərəfindən olmalı deyil. Onlar tərəfindən olmalıdır. Yəni, bir şey ki, mövcud deyil. Mən onun mövcud olmadığını yox, kimsə iddia edirsə, o iddia edən mövcud olduğunu ispat eləməlidir. Yəni, belə deyək də, iddia edən sübut eləməlidir. Əks halda yalancıdır. Və o səbəbdən, mən buradan deyirəm və elan edirəm və bunu da istəsəz belə yayın, yayın geçsin, fərqi yoxdur. Yəni, biz bu məsələdə, əlhamdülillah, rahatıq. Bəli. Və deyirəm ki, hansı bir şiyə, hansı bir rafizi deyirsə ki, sünnülər, əhl-i sünnə və cəmaə öz ana bacıları ilə evlənir və ya bunu icazəli görür, nə bilim Suriyada cihad nikahı və s. və ilaxır. Yəni, kim bunu əhl-i sünnətin adından, əhl-i sünnət alimlərinin adından iddia edirsə, sübutunu gətirsin. Sübutunu gətirə bilməsə, o özü bir qeyrətdir. O özü bir qeyrətdir ki, başqası barəsində belə şeylər düşünür. Təbii ki, bu sözüm ümumi şiələrə aid deyil. Çünki şiələrin içərisində də az çox ağlı olanlar var. Ağlı olanlar var. Onlar özləri belə bilir ki, bu ağ yalandır və iftiradır. Fəqət bu bədbəxtlər, bu miskin tayfa artıq, bilirsən, elmi yolla mübarizə apara bilmir deyə, başlayıblar bu cür ucuz yollara, variantlara əl atmağa. Aydındır və yenə də deyirəm, təkrar edirəm, hansı bir şiyə bu şeyi dilinə gətirir və ispat edə bilmirsə, onun özü əvvəlindən axırınacan bir qeyrət. Vəssalam.